Gördüyünüz bu qızcığaz Vəlizadə Solmaz Həsən qızıdır. Bu aciz körpə 2015-ci il mart ayının 4-də Sabirabad rayonu Qaralar kəndində yaşayan Həsənovlar ailəsinə 3-cü övlad olaraq sevinç bəxş etdi. İki qardaşın bir bacısı oldu. İlk 3 ay hər hansı bir problemi yox idi. Lakin körpənin 3-4 aylığında göz bəbəyində yaranan qüsur ailəsini narahat edib. Öncə Sabirabad rayon mərkəzi xəstəxanasına üz tutan ailə, daha sonra Bakıya yollanıb. Körpənin gözündə olan qüsurun ciddiliyi aşkar edilib. Müalicəsi olsa da, maddi imkanı olmayan ailə biçarə geri qayıdıb. Hər keçən gün gözlərinin səhhəti daha da pisləşən Solmazın indi dəqiq müayinə və müalicəyə ehtiyacı var. İmkanı olan şəxslərdən də, yəni kömək istəyirəm. İstəyir də, yəni ki, uşağımız sağalsın gözünə. Pərişan olan ailə zamanın irəliləyən hər anında daha da ümidsizliyə düçar olur. Çünki son 7 ayda Solmazın bir gözü tamamilə tutulub və göz bəbəyi itib. Solmazın atası bildirir ki, bir neçə yerə müraciət edib, lakin dəqiq cavab alınmayıb. Buna baxmayaraq cavab alınacağı təqdirdə belə, atası uşağı üçün kömək edəcəyi imkanı olmadığından daha da əziyyət çəkir. İndi onların tək istəyi, körpələrinin sağalıb işıqlı dünyaya göz açmasıdır. Günü gündən uşağın yəni görməsi tam bir dənə gün işığına reaksiya verir. Qalan heç bir şeyə reaksiya vermir. Yəni onun zəifləmə hər gün olur. Bəli, yəni onun o biri gözü də, yəni baxırıq, amma göz yerindədir normal, amma göz görmür. Yəni fakt, yəni nə ilə-nəsə bir şeylə yəni yoxlamaq da olar, fakt yəni görmür gözü hal-hazırda. Azərbaycan xalqının hacılarından, kəlbələrindən, din qardaşlarımızdan, insanlı şəxslərdən. Yəqin, yəni valideyn olan insan, yəni valideyn hissinə olan şeydir bilir. Mənim gecəm gündüzüm yoxdur. Bu uşağın elə olan günündən bugünə qədər, yəni nə yatmağım, nə yeməyim, heç birini yəni bilmirəm. Yəni kim nə kimi kömək eləyər, Allah kömək olsun. Yəni o uşağın dünya işığından məhrum olmağına xahiş edirəm, kömək eləyin, yəni, dünya işığından məhrum olmasın. Maddi imkanı çətin olan ailə indi çarəsiz qalıb. Artıq Solmazın digər gözü də hər keçən saniyə tutulur. Ailə başçısı olan Həsən, avtoyuyucu sexində evə çörək pulu gətirə bilirdisə, indi övladının bu vəziyyəti onu daha da mənən kör edib. Onların tək istədiyi, ürəyində övlad hissi olan imkanlı şəxslərin Solmazın sağalmasına dəstək olmasıdır. Dünyanın işıqlı üzünü görmək onun da haqqıdır. Allah rızası üçün Solmaza kömək etmək istəyən şəxslər, Bank Respublikanın bu hesabları ilə dəstək ola bilərlər. Unutmayaq ki, Tanrı heç bir yaxşılığı qarşılıqsız saxlamaz. Şəmistan Fikrətli, Aydın Yavərzadə, Dünya TV.